Yəni uzlaşmayla bağlı bir testdir və nəzər yetirək ki, burada əgər English təkcə işlənsəydi, burada dili bildirəcəkdi. Lakin qarşısında the artıklının olması milləti bildirir. Yəni ingilislər mənasına gəlir və bu zaman xəbər mütləq şəkildə cəmdə olmalıdır. İngilislər çox qədim xalqdır. O zaman ikinci varianta bax, bu səhvdir. İkinci variantda isə deməli, burada birinci sözümüz cəm olsa belə həmişə apostrof s apostrofdan sonrakı sözə baxırıq. Country house təkdədir. Xəbərimiz də təkdədir. O zaman bu variantda hər hansı bir problem yoxdur. Doğrudur. Yəni bu sizi çaşdırmasın. Biz apostrof s apostrofdan sonraya baxmalıyıq. Lakin bir də unutmamaq lazımdır ki, hər zaman söz önündən əvvələ baxmaq lazımdır. Burada Britaniyadalar sözü cəm olsa belə söz önündən, ondan əvvəl tək isim gəldiyinə görə holiday. Biz bu zaman burada were yox, was-dan istifadə etməliyik. O zaman bu səhvdir. Və D variantında da həmçinin fikir vermək lazımdır ki, with söz önündən əvvəl children cəmdədir deyə place yox, play olmalıdır. Və E variantında isə burada I am çaşdırmasın, çünki and var və biz bilirik ki, xəbər mübtəda əgər and və ya both and-dən istifadə olunubsa, bu zaman xəbərimiz olmalıdır cəmdə, yəni are. Burada yəni are bizi çaşdırmasın, çünki Yusif və mən biz deməkdir, we isə are-la işlənir. Deməli, bu səhv olacaq, doğru variant B-dir.